Qafqaz müsəlmanları idarəsinin qazalar şurası Azərbaycanda Ramazan ayının başlanması ilə bağlı fətva verib. Fətvada mübarək Ramazan ayının başlanması münasibəti ilə dünya və ölkə müsəlmanları təbrik edilib. Bildirilib ki, Azərbaycanda Ramazan ayı martın 11-də başlanır. Martın 28-i və 30-u, aprelin 1-i və 5-i qədir gecələridir. Fətvada vurğulanıb ki, 11 ayın sultanı olan Ramazanın gəlişi Azərbaycan xalqı üçün bu ildə çox əlamətdardır. Çünki bu mübarək ay Vətən müharibəsində əldə etdiyimiz şanlı zəfər sevincinə yanaşı, separatçı rejiminin süqutu, müqəddəs bayrağımızın Xankəndidə dalğalanması qüruru ilə qarşılayaraq, müstəqillik tariximizdə ilk dəfə ərazi bütövlüyünü və suverenliyini tam təmin etmiş ölkəmizdə keçirilən növbədən kənar prezident seçkilərində qalıb xalq, qalıb lider seçiminənin qələbə sevinc i bu Ramazanda xeyir dualarla yad ediləcək.